Qlobal iqtisadi vəziyyətin sürətlə dəyişməsi həm fiskal, həmçinin də monetar qurumların fərqli və qətiyyətli reaksiya verməsinə gətirib çıxarır. Pandemiya tam olaraq bitmiş hesab olunmasa da, onunla mübarizə prosesində atılan iqtisadi addımlar artıq nəticə verməkdədir. Məsələn, ciddi iqtisadi daralmanın qarşısının uğurla alınması avronun dəyərini itirməməsinə səbəb oldu. Bu valyutanın aktiv ticarət görməsinə yol açan digər faktor Avropa Mərkəzi Bankının monetar siyasəti hesab olunur. Avrozonanın geniş makroiqtisadi mühitə malik olması avronun dövriyyəsini canlı tutan əsas amildir. Bu ərazidə pandemiyadan öncə iqtisadi inkişaf və inflyasiya göstəricilərinin illər boyu aşağı olması Mərkəzi Bankın kəskin monetar qərarlar qəbul etməsinin qarşısını aldı. Nəticədə pandemiya dövrü ərzində avronun dəyəri ilə bağlı ciddi dəyişikliklərin şahidi olmadıq. Even though it's not Brexit, we're not talking about Theresa May giving a press conference, Boris Johnson doing this. Brexit məsələsini nəzərə almadan avronun dəyərindən danışsaq, öncə inflyasiya göstəricilərinə diqqət etməliyik. Avropada insanların təchizatla bağlı problemlərinin iqtisadi təzyiq yaratdığının aydın şəkildə fərqindəyik. Bankların ehtiyat sistemi olduğuna görə avro qarışıq digər aparıcı məzənələrin də kəskin dəyər fərqi ilə üzləşdiyini düşünmürəm. Dollar hələ də dünyanın ən qabaqcıl və aktiv valyutası hesab olunur. Pandemiya davam etdiyindən gələcəkdə avronun dəyərinin artması barədə proqnoz vermək çətindir. Avro və dollar öz diapazonunda dövriyyə etməyə davam edir. İlin ilk rübündən etibarən avronun dəyər şkalasına baxsaq, qənaətbəxş yol qət etdiyini hesab etmək olar. Ancaq post-pandemiya dövründə bərpa prosesində ən çox istifadə olunan valyuta hələ də dollar olaraq qalır. Avronun yüksək dəyər görməsi məsələsindən gələn ilin ilk rübündən etibarən danışmaq olar. Çünki iqtisadi vəziyyətin nisbətən stabilləşməsi həmin rübdən sonraya proqnozlaşdırılır. Pandemiya dövründə dövlət və özəl sektorun qiymətli kağızlarının kütləvi aktiv alış proqramını həyata keçirməsi kimi proseslər bazarı canlandırmağın yollarından hesab olunur. Belə monetar siyasətlə avro və digər valyuta məzənnələrinin dövriyyəsində aktivlik saxlanılır. Post-pandemiya ərzində uzunmüddətli maliyyə əməliyyatları üçün daha əlverişli şərtlər yaranıb. Dünyanın ən böyük ticarət bloku hesab olunan Avrozona, Böyük Britaniyanın ittifaqdan ayrılması nəticəsində avronun məzənnəsində 20% nisbətində eniş müşahidə etdi. Koronavirus pandemiyasının yeni dalğasının regionun bərpası üçün risk yarada biləcəyini nəzərə alsaq, daha balanslı iqtisadi perspektiv yaratmaq düzgün strategiyadır. Ekspertlər növbəti bir il üçün də pandemiyanın avro qarışıq digər valyutaları təzyiq altında saxlayacağını təxmin edir.